Planetin biomüxtəlifliyi üçün ciddi təhlükə hesab edilən qlobal istiləşmə. Bəs görəsən, qlobal istiləşmə nədir? İstixana qazları, yəni su buxarı, karbon dioksid, metan özlüyündə yerdəki həyat üçün çox vacibdir. Onlar günəşdən yer səthinə düşən enerjinin tam səpilməsinin qarşısını alır. Planetin səthində həyat üçün zəruri temperatur intervalını təmin edir. Lakin bu qazların miqdarı yüksəldikcə temperatur artaraq təhlükəli həddə yaxınlaşır. Bu da istika na effekti adlanır. Hazırda bütün ölkələr qlobal istiləşməyə qarşı mübarizə aparır. Orta qlobal temperatur 1.2 dərəcə selsi yüksəkdir. Bu göstəricinin daha da artması fəlakətlə nəticələnə bilər. Bəli, araşdırmalar da göstərir ki, son 40 ildə atmosferin 8 kilometr alt hissəsində də temperatur yüksəlib. Qar örtüyü və buzlama təxminən 10% azalıb. Son 20-30 ildəki iqlim dəyişmələri özünü daha çox biruza verir. Bu siqnal da dünya ölçələrini hərəkətə keçirib. Bu havanın temperaturunun 1 dərəcədən çox orta hesabla artması, yağıntıların dəyişməsi, təbii hidrometeoroloji digər hadisələrin tezliyinin, miqyasının artması, onların təsirinin daha da kəskin olması artıq iqlim dəyişmələrinin baş verməsindən xəbər verir. Və Qeyd olunur ki, atmosfera atlan deməli parnik qazları, karbon qazının miqdarı 90-cı illərlə müqayisədə 2 dəfəyə də çox olarsa bu temperaturun 4 dərəcədən çox artmasına və digər bu qeyd etdiyimiz təbii proseslərin daha da kəskinləşməsinə gətirib çıxara bilər ki, dövlətlər qarşısında da həm bir BMT-nin iqlim dəyişmələrinə özəl konvensiyası, Kyoto protokolu, digər sonrakı qəbuluş protokollar, eyni zamanda 2016-cı ildə qəbul edilmiş Paris razılaşması dövlətlərdən bu sahədə lazımi addımların atılmasını atılan atmosferə atılan emissiyaların qarşısının alınmasını kifayət qədər azaldırmasını tələb edir ki, gələcəkdə biz bu kimi kəskin problemlərlə üzləşməyək. Hazırda məqsəd temperaturu 1.5 dərəcəyə salmaqdır. Bunun üçün də qlobal istiləşmənin qarşısını almaq məqsədi ilə bir sıra öhdəliklərin yerinə yetirilməsi vacibdir. Bunu da Azərbaycan həyata keçirməklə müsbət irəliləyişlərə nail ola bilib. Araşdırmalar göstərir ki, qlobal istiləşmənin qarşısı alınmasa Bunun insan həyatına mənfi təsiri qaçılmazdır. Eyni zamanda dəniz səviyyəsinin artması sahil boyu rayonların su altında qalması təhlükəsini artırır. Xatırladaq ki, dünyada hər 10 nəfərdən 4-ü su çatışmazlığından əziyyət çəkir. Su qıtlığı və suyun keyfiyyətinin pis olması gigiyena və sağlamlıq üçün təhlükə törədə bilər.